Bey, hər vaxtınız xeyir olsun. Dövlət büdcəsi haqqında qanun təsdiqləndi və belə bəlli oldu ki, gəlirlər, daha doğrusu xərclər gəlirlərdən çoxdur. Və bütün bunlar necə tənzimlənəcək? Qısa belə bir sual ünvanlamaq istəyirəm. Öncə qeyd etmək lazımdır ki, hazırki büdcə, yəni növbəti ilin büdcəsi Azərbaycanın müstəqillik tarixinin ən böyük büdcəsidir. Və bu büdcədə bir çox vacib məqamlara xüsusi diqqət yetirilibdir. Sizin qeyd etdiyiniz məsələyə gəldikdə isə bu adətən büdcədə, büdcə müzakirə olunarkən belə məsələlər olur və ilin demək, müəyyən dövrlərində burada müəyyən tənzimləmələr həyata keçirilir. Mən istəyərdim burada bir neçə məqama toxunum, bəlkə də indi sizin müxtəlif suallarınız olacaq, amma bir neçə məqamın üzərində xüsusi durmaq istəyirəm ki, bugün Cənab Prezidentin imzaladığı büdcə bir daha onu göstərir ki, Azərbaycan dövləti sosial yönümlü siyasət həyata keçirir. Yəni bu büdcənin də əsas hədəfi və məqsədi, bilirsiniz ki, bir müddətdir Azərbaycan cəmiyyətində də bu çox geniş müzakirə olunub. Əsas hədəf və məqsəd əhalinin həyat şəraitinin daha da yaxşılaşdırılması, sosial müdafiəsinin gücləndirilməsidir. İndi burada bir neçə sahəyə xüsusi olaraq vəsaitlər daha da artırılıbdır. İndi burada bir məqam mən qeyd etmək istəyirəm. Bu, biraz bundan əvvəl siz də qeyd etdiniz. Cəmiyyətdə də çox müzakirə olunur. Ümumiyyətlə, bugün dünyada bilirsiniz ki, hər yerdə qiymətlərin çox sürətli artımı var. Hətta elə ölkələr var ki, bəzi məhsulların 400-500% qalxdığı müşahidə olunur. Yəni bu həm regionda, həm də dünyada. O baxımdan yəni bugün bizim büdcəmizdə bu məsələlər müəyyən mənada nəzərə alınıbdır və növbəti ildə həm təqaüdlərin artırılması, həm maaşların artırılması ona hesablanıb ki, bizim insanlarımız bu dünyada baş verən proseslərdən o qədər də əziyyət çəkməsinlər. İndi bugün biz əlbəttə, hər birimiz marketlərə girərkən, əlbəttə, dövrlə müqayisədə qiymətlərdə artımı görürük və dövlət də bunu bilir və bununla da bağlı bir sıra addımlar atılacaq. Mən istəyərdim burada bir iki məqamın da üzərində durum. Bu büdcənin ən diqqət çəkən məsələlərdən biri, yəni biz bir neçə istiqamətdə baxa bilərik. Bir, sosial müdafiənin gücləndirilməsi, bu prioritet bir sahədir, bura milyardlarla vəsait ayrılıb. Ölkəmizin müdafiə qabiliyyətinin daha da gücləndirilməsi və bir də mən istəyərdim bu məsələnin də üzərində durun ki, bu il eyni zamanda təhsilə və elmə ayrılan vəsait də kifayət qədər artırılır. Yəni söhbət burada 4 milyard 400 min vəsaitdən gedir. Və bu onu göstərir ki, dövlətimiz əsasən büdcədən daxil olan gəlirləri, ümumiyyətlə ölkənin əldə etdiyi vəsaitləri qeyd etdiyim kimi daha çox əhalinin sosial müdafiəsinin gücləndirilməsinə, ölkəmizin təhlükəsizliyinin müdafiə qabiliyyətinin artırılması və eyni zamanda elm sahəsinə vəsaitlərin artırılması istiqamətində yönləndirir. Ceyhun bəy, bir məsələ də maraqlıdır. Siz artıq qeyd etdiniz inflyasiya ilə bağlı olan məsələni, amma hökumətin təsdiqlədiyi anti-inflyasiya tədbirləri də var. Sərf etmirəmsə 6 istiqamət üzrədir. Növbəti il üzrə bu anti-inflyasiya tədbirləri nəticəsində inflyasiyanın cilovlanacağını düşünürsünüzmü? Mən bir daha o məsələnin üzərində dururam. Siz də çox doğru qeyd etdiniz. Bugün yəni bizim cəmiyyətimizi, mən bir daha onun üzərində dururam. Ümumiyyətlə, bu qiymət artımı və xüsusilə də növbəti illərdə ərzaq təhlükəsizliyi, ərzaqla bağlı çatışmamazlıq məsələsi çox geniş müzakirə olunur və bununla da bağlı Azərbaycanın yəni növbəti illərdə bu sahələrdə əziyyət çəkməməsi üçün bilirsiniz ki, dövlət səviyyəsində bəli, müəyyən komissiyalar yaradılıbdır və zaman-zaman baş nazirin iştirakı ilə də ayrı-ayrı qurumlar rəhbərlərinin iştirakı ilə müzakirələr həyata keçirilir. Yəni Azərbaycan bunu tənzimləmək üçün mən hesab edirəm maksimum dərəcədə çalışır. Amma burada mən bir daha o məsələnin üzərində dururam ki, biz müəyyən məhsulları xaricdən alırıq və əgər bu məhsullar xaricdə artıbsa, indi burada son illər bəzi məhsullarda mən qeyd etdim, çox ciddi artım var. Bəzi ölkələr artıq müəyyən məhsulları satmırlar, onların satışına məhdudiyyət qoydular. Amma burada
həm bizim büdcəmizdə, həm büdcə ilə müzakirələrdə, həm də onu qeyd etmək lazımdır ki, Cənab Prezidentin müvafiq dövlət qurumlarına xüsusi tapşırıqları var ki, insanlarımızın inflyasiyadan əziyyət çəkməməsi üçün dövlət bütün tədbirləri həyata keçirəcək. Amma burada nəzərə almaq lazımdır bir daha, xarici məsələlər də var. Mən hesab edirəm, xüsusilə də 2022-ci ildə, indi düzdür, müxtəlif yanaşmalar var, qiymətlərdə artım var, amma bir çox ölkələrlə müqayisədə Azərbaycan bu prosesi idarə edə bildi və onu tənzimləyə bildi. Və biz 2022-ci ildə düzdür, müəyyən qiymət artımı ilə başa vursaq da, amma bir sıra, bir daha qeyd edirəm, ölkələrlə müqayisədə biz müəyyən o stabilliyi və qiymətləri tənzimləyə bildik və növbəti ildə də mən onu bir daha qeyd edirəm ki, bu məsələlərin nəzarətdə saxlanılması üçün, ölkə əhalisinin bu qiymət artımından əziyyət çəkməməsi üçün həm büdcədə, həm də Cənab Prezidentin müvafiq tapşırıqlarında bununla bağlı konkret olaraq müəyyən tədbirlər nəzərdə tutulub və hökumət dövlət çalışacaq ki, bu sabitliyi eləcə də indi burada bu rəqəmlərin sabit qalması üçün davamlı olaraq müxtəlif tədbirləri həyata keçsin. Ümumi bəy, biz qeyd etdiyimiz sosial yönümlü xərclər ötən ilin büdcəsi, yəni ötən il dediyimiz bu ilin 2022-ci ilin büdcəsi ilə müqayisədə daha yüksəkdir. Bu da əlbəttə pensiyalar və müavinətlərdə olacaq artımla əlaqəlidir. Belə olduğu təqdirdə eyni zamanda yeni layihədə o da nəzərə alınıb ki, artıq növbəti ildən müntəzəm olaraq hər il ərzində pensiyalarda artım müşahidə olunacaq. Bu proses hansı formada həyata keçiriləcək? Yəni artıq 2023-cü ildən sonra hər il ərzində müntəzəm olaraq biz yanvarın birindən mütəmadi olaraq pensiyalarda, müavinətlərdə artım mı görəcəyik? Ümumiyyətlə bilirsiniz ki, bugün əhalinin həssas təbəqəsi olan, ən çox da zaman zaman bununla bağlı öz fikirlərini bildirən insanlar pensiyaçılardır və bugün bilirsiniz ki, bizim əhalimizin, insanlarımızın 2023-cü ilin büdcəsindən çox böyük gözləntiləri var. Və onu qeyd etmək lazımdır ki, bəli, növbəti ilin büdcəsində artıq pensiyalarla bağlı çox konkret məsələlər nəzərdə tutulub və pensiyaların sahədən asılı olaraq nəzərə çarpacaq dərəcədə artırılması nəzərdə tutulur. Və bir də ümumiyyətlə bu məsələ belədir ki, bilirsiniz ki, hər il pensiyalarla bağlı məsələdə, yəni ümumiyyətlə bu məsələyə davamlı olaraq baxılırdı. İnflyasiyanın getməyindən, dərəcəsindən asılı olaraq hər il bu məsələ pensiyalarda özünü göstərildi. Və növbəti illərdə isə bunun yəni üzərində daha ciddi işlənilməsi və bu məsələnin nəzarətdə saxlanılması prioritet bir məsələdir. Yəni siz yəqin gözünüzdə müşahidə etdiniz ki, parlamentdə müzakirələrdə, eləcə də cəmiyyətdə müzakirələrdə, yəni qeyd etdiyim kimi eyni zamanda insanlarımızın ən çox gözləntisi pensiya ilə bağlıdır və düşünürəm ki, bunun artıq vəsaitin qalxdığını, artıq əvvəlki dövrlə fərqi olduğunu bizim insanlarımız görəcək və bir də biz qeyd elədik. Yəni əslində bugün ekspertlərin çox fərqli proqnozları var. Növbəti illərdə müəyyən çətinliklər gözlənilir. Əlbəttə, dövlət də bir sosial yönümlü siyasət həyata keçirdiyinə görə zaman-zaman biz maaşlara da baxa bilərik, pensiyalara da baxa bilərik. Yəni əsas tapşırıq ondan ibarətdir ki, biz bu təsirlərin, bu qiymət artımının vətəndaşlarımıza təsirini maksimum dərəcədə azaldaq. Ceyhun müəllim, çox sağ olun. Təşəkkürlər. Qeyd edək ki, birbaşa bağlantıda Milli Məclisin üzvü Ceyhun Məmmədova idi. Azərbaycanın 2023-cü il dövlət büdcəsi Prezident İlham Əliyev tərəfindən təsdiq edildi. Məhz bu mövzudan irəli gələn bir neçə sual var idi. Həmin suallara Ceyhun Məmmədovla aydınlıq gətirdik. Biz istərdik indi bu açıqlamalardan sonra qlobal başlıqlara keçək. Məsələ burasındadır ki, 10-cu ayına qədəm qoyan 10 aydır ki, yəni davam edən Rusiya-Ukrayna müharibəsindən danışacağıq indi. Studiyamızın qonağı olacaq. Yaxın 20 dəqiqə ərzində bir çox açıqlamalar var, onları nəzər salacağıq. Məsələ burasındadır ki, Antony Blinken, yəni Birləşmiş Ştatların dövlət katibi
xəbərdarlıq edib növbəti dəfə Rusiyaya və yeni ildən qoşunların geri çəkilməli olduğunu və artıq kütləvi raket hücumlarının dayandırılmalı olduğu barədə müraciət edib Kremlə. Eyni zamanda Belarusla bağlı məsələ var, bilirsən, Ukraynanın raket hissəciklərinin Belarus ərazisində düşməsi barədə məlumat yayılmışdı. Belarusdan açıqlama gəldi ki, bunun güya təxribat xarakteri olması da istisna edilmir bir tərəfdən ehtimallar arasında. Bu istiqamətdə digər bir açıqlamada əlbəttə ki, Kremldən gəldi. O zaman bildirildi ki, Belarusla bağlı olan məsələdən Kreml çox narahatdır və Dmitri Peskovun simasında bildirildi ki, məhz bu əlaqə, bu insidentlə bağlı Kreml Minsklə birbaşa sıx təmasdadır, danışıqları davam etdirir. Maraqlı da hadisələrin gedişatı hara aparır? Bu, Belarusa düşən raket hissəcikləri ya doğrudan mı hadisə idi, yoxsa təsadüfi hadisə idi, yoxsa təxribatdır? Bunları aydınlaşdırmaq istəyirik. Eyni zamanda iddialar var ki, Zelenski artıq bir həftədir Vaşinqton səfərindən qayıdı, amma səfərin əks sədası tükənməyi bilmir. İddialar var ki, Joe Biden Zelenskinin bəzi istəklərindən imtina edib. İndi bu barədə araşdırma institutlarının iddiaları var. Biz bütün bu iddiaları və ehtimalları müzakirə edəcəyik. Bunun üçün studiyamızın qonağı var. Siyasi şərhçi Xəyal Bəşirov bizimlədir. Xoş gəlmişsiniz, Xəyal. Xoş gördük, təşəkkür edirəm. Xəyal bəy, başlayaq Amerika məsələsindən. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken Rusiyaya xəbərdarlıq eləyib Twitterdə və deyir, müharibə dayanmalı, qoşunlar geri çəkilməli, sülh masası arxasında oturmaq lazımdır və Ukrayna sülh təklifləri eləyir. Rusiya bunu qəbul eləmir. Maraqlı bir nüans var ki, Amerika Birləşmiş Ştatlarının açıqlamaları, rəsmilərinin çıxışları Rusiya tərəfini həmişə qıcıqlandırır və hər zaman da sərt reaksiya verməyə çalışırlar. Amerika bunu bilir və indiki məqamda yenə də onları sülhə çağırıb. Bu Rusiyanı daha da meydanda, yəni döyüş meydanında qızışdırmaq anlamına mı gəlir? Yoxsa doğrudan da Amerika Birləşmiş Ştatları tam səmimiyyəti ilə müharibənin bitməsini arzulayan tərəfdir? Maraqlı məqama toxundunuz, Rəhman müəllim. Əslində tamamilə doğru qeyd edirsiniz və zaman-zaman Amerika Birləşmiş Ştatlarından, təkcə Amerika Birləşmiş Ştatlarından deyil, ümumilikdə qərb dünyasından Rusiyanı qızışdırmaq və eyni zamanda Rusiyanın o attığı addımlara təsir göstərmək istiqamətində mesajlar verilib, çağırışlar edilib. Amma hazırki dönəmdə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken tərəfindən edilən o çağırışla bağlı, əslində mən düşünürəm ki, ənənəvi addım deyil bu. Bu, əslində həqiqətən də Rusiyanın döyüşləri səngitməsi və sülh danışıqlarına getməsi ilə bağlı açıq çağırış idi. Və bu çağırışda həqiqilik var. Nə üçün? Çünki artıq mən düşünürəm ki, Qərb dünyası və açıq şəkildə desək, Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın rəhbərliyi etdiyi Qərb cəbhəsi artıq Ukrayna məsələsində demək olar ki, istəklərinə nail olub. Bu istəklər nə ilə bağlıdır? Baxın, əslində bu dönəmə qədər bu məsələdə, yəni sülh və danışıqlar prosesində ən aktiv rol kimə məxsus idi? Türkiyə dövlətinə. Türkiyə dövləti bununla bağlı hətta bir sıra ciddi uğurlar da əldə etmişdi. Türkiyədə 3 danışıqlar keçirildi və o danışıqlar nəticəsində ən son Dolmabahçı sarayında keçirilən danışıqlardan öncə Prezident Rəcəb Tayyib Ərdoğan da o görüşdə iştirak etdi və onlara özünün tövsiyə və tələblərini bildirdi. Və ondan sonra ciddi nəticələri oldu. Rusiya tərəfi üzərinə götürdü ki, Kiyev daxil olmaqla bir sıra şəhərlərdən geri çəkilir. Ukraynada öz üzərinə götürdü ki, Kırım məsələsini gələcəyə saxlayıb danışıqlar masasına oturur. Amma bundan sonra dərhal sonra Böyük Britaniya tərəfindən bir çağırış edildi ki, hətta danışıqlarla bağlı masaya oturulsa belə, Rusiya atəşkəs rejimi bərqərar olsa belə, Ukraynaya, daha doğrusu Rusiyaya münasibətdə tətbiq edilmiş siyasi və iqtisadi sanksiyalar səngidilməyəcək və eyni zamanda Ukraynaya daha təhlükəli və eyni zamanda daha dağıdıcı silahlar verilməlidir. Bu çağırışlar nəyə hesablanmışdı? Əslində, müharibənin davam etdirilməsinə. Amma hazırki məqamda biz tamamilə fərqli bir mövqeyin şahidi oluruq. Niyə görə? Mən az öncə qeyd etdiyim ki, artıq Qərb cəbhəsi öz istəklərinə nail olub, müəyyən mənada və eyni zamanda Avropa ölkələrinin təzyiq və təsirləri bu açıq şəkildə olmasa da biz bilirik ki, Avropa ölkələrinin Amerika Birləşmiş Ştatlarına və Böyük Britaniyaya təzyiqləri var ki, bugün Avropa enerji böhranı ilə üz-üzədir. Bunu açıq şəkildə niyə etmirlər? Açıq şəkildə etsələr, özlərinin Rusiyadan və Rusiyanın enerji resurslarından asılılıqlarını boynuna almış olacaqlar. Bunu gizli şəkildə edirlər ki, açıq, yəni bunu müşahidə etmək heç də çətin deyil.
və Amerika Birləşmiş Ştatlarını Ukraynaya sülh və danışıqlar masasına oturmaq üçün təsir göstərməyinə nail olmağa çalışırlar. Digər tərəfdən diqqətinizə çatdırım ki, hələ 2 əsr bundan öncə Fransa İmperatoru Napoleon Bonaparte qeyd etmişdi ki, Çin yatmış nəhəngdir. Çini oyatmağa çalışmayın. Çin oyanarsa dünyanı silkələyəcək. Baxın, bugün Qərb ölkələrinin, xüsusilə də Amerika Birləşmiş Ştatlarının əsas hədəfi Çindir. Bunu istəsək də, istəməsək də, bu hədəflə bağlı həm Rusiya, həm İran, həm digər dövlətlər kölgədə qalır Çinə münasibətdə. Mən düşünürəm ki, artıq Çini oyadıblar, Çin artıq hərəkətə keçib və məhz bu hərəkətin nəticəsidir ki, həm Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində, həm Səudiyyə Ərəbistanı ilə uzun illər ərzində Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiqlərindən olan Səudiyyə Ərəbistanı ilə aparılan danışıqlar, paralel olaraq Səudiyyə Ərəbistanı ilə konfrontasiyada olan İran İslam Respublikası ilə Çinin apardığı danışıqlar bu bir daha ondan xəbər verir ki, artıq Çin də özünün cəbhəsini seçməyə və eyni zamanda onun cəbhəsində mövqe tutacaq ölkələri müəyyənləşdirməyə çalışır. Biz bilirik ki, Tayvan məsələsi də artıq Tayvan münaqişəsi də alovlandırılıb. İstəsək də istəməsə də yaxın illər ərzində bəlkə də daha tez Tayvanda açıq qarşı durmanın şahidi olacağıq. Verilən məlumatlar bundan ibarətdir ki, Tayvanda açıq şəkildə deməli səngərlər qazılır. Hətta deməli insanların mülki əhalinin qorunması üçün mövqelər düzəldilir, müdafiə mövqeləri düzəldilir. Yəni bütün bunlar ondan xəbər verir ki, hər bir tərəf, hər bir cəbhə qarşı durmaya hazırlıq vəziyyətinə gətirilir. Digər tərəfdən diqqətinizə çatdırım ki, 2-ci dünya müharibəsindən sonra dünyada qlobal dəyişikliyə səbəb olan daha ciddi hadisələr baş verməyib. 2-ci dünya müharibəsindən sonra bir sıra önəmli proseslər baş verir. Diqqətinizə çatdırım ki, məsələn, Koreya dövləti 2 yerə parçalandı. Şimali Koreya və Cənubi Koreya. Ondan başqa Yugoslaviya 6 ölkəyə parçalandı. Mərhələli şəkildə Yugoslaviya parçalandı və 6 dövlət yarandı onun ərazisində. Ondan başqa Sovetlər İmperiyası parçalandı, 15 respublika yarandı. Baxın, bütün bunlar yeni dünya düzəninin formalaşması istiqamətində atılan addımlardır. Ondan başqa biz Ərəb baharının şahidi olduq. Ərəb ölkələrində inqilabların keçirilməsinin şahidi olduq. Və artıq demək olar ki, baxın, 2-ci dünya müharibəsindən sonra silahsızlaşdırılmış Almanya. Almanya bilirik ki, tam şəkildə tərk silah edildi və Almaniyaya silahlanma ilə bağlı qadağa qoyuldu. O cümlədən də 2-ci dünya müharibəsində Almaniyanın müttəfiq olmuş Yaponiyaya da bu qadağa tətbiq edilmişdi. Yaponiyanın müdafiəsini Amerika Birləşmiş Ştatları, hansı ki 2-ci dünya müharibəsində onu məğlub etmişdi. Yaponiyanın müdafiə deməli prosesini həyata keçirən Amerika Birləşmiş Ştatlarıdır. Baxın, indi hazır ki Ukrayna müharibəsindən sonra Almaniya 2 mərhələdə 200 milyard avroluq deməli silahlanmaya pul xərcləyir, vəsait xərcləyir. Böyük, daha doğrusu Yaponiya bugün artıq ordu topluyor və silahlanmaya, hətta sizə deyərdim ki, qırıcı təyyarələrin istehsalına başlayıb. Bütün bunlar nədən xəbər verir? Artıq 2-ci dünya müharibəsindən sonra formalaşdırmış ənənə pozuldu. Bu dövlətlər hansılar ki, 2-ci dünya müharibəsindən sonra silahsızlaşdırılmışdı və onlara hərbi potensial baxımdan qadağalar tətbiq edilmişdi, artıq bu qadağalar götürülüb və həmin o dövlətlər sürətli şəkildə silahlanmaya deməli start verirlər. Bütün bunlar nədən xəbər verir? Bundan xəbər verir ki, az öncə qeyd etdiyim ki, Tayvanda da bu proseslər reallaşır. Bundan xəbər verir ki, artıq dünya 3-cü dünya müharibəsinə hazırlaşır. Və mən düşünürəm ki, bu proseslər artıq yeni dünya düzəninin əsasını qoyacaq bir proses olacaq. Xəyal bəy, siz çıxışınızda Çin faktorunu vurguladınız məhz Rusiya-Ukrayna müharibəsinə. Gəlin, onu bu istiqamətdə davam etdirək. Vladimir Putinin açıqlaması var ki, biz az öncə də təqdim etdiyi ekranlara tamaşaçılar üçün bildirir ki, Çinlə işbirliyimiz daha da gücləndirilir, əməkdaşlığımız gücləndiriləcək və bu istiqamətdə 2023-cü ilin yazında Si Jinping ilə görüş planlaşdırılır Vladimir Putin arasında. Rusiya prezidenti bu barədə açıqlama verdi və bu bir daha bizim münasibətlərin yaxınlığını dünyaya nümayiş etdirəcək. Sizcə bu yerdə Çinin qərbdən təzyiqləri fonunda, gördüyü təzyiqlər fonunda Rusiyaya qarşı dəstəyini açıq formada ifadə etməsindən çəkindiyini nəzərə alsaq, bəs Rusiyanın Çinlə bağlı olan fikirləri və planları nələrdir? Ümumiyyətlə, sizin diqqətinizə çatdırım ki, hər bir halda istəsək də, istəməsək də biz bir şeyi müşahidə etdik, bir şeyin şahidi olduq ki, Ukrayna müharibəsi dünyanın cəbhələrini müəyyənləşməyə bizə əsas verdi. Baxın, Qərb dünyası Böyük Britaniya və Amerika Birləşmiş Ştatlarının rəhbərliyi altında bir cəbhədir. Şərq dünyası da, belə deyək, Rusiyaya gizli və ya açıq şəkildə dəstək nümayiş etdirən Çin, İran,
Və eyni zamanda nəzərə almaq lazımdır ki, Yaponiya, Cənubi Koreyada qərb dünyası ilə eyni mövqeydə deməli, eyni cəbhədə mövqe tutub. Baxın, bugün şərq qüt dünyasında, qərb dünyasından fərqli olaraq, deməli, rəhbər formasında, lider formasında hələ ki bir dövlət qəbul edilməyib. Bugün şərq cəbhəsinin formalaşmasında ən ciddi maniyə bundan ibarətdir. Qərb dünyasında bütün dövlətlər, bütün cəbhədə deməli rol almış bütün subyektlər Amerika Birləşmiş Ştatlarının və onun ən yaxın müttəfiq olan Böyük Britaniyanın rəhbərliyini, liderliyini qəbul edirlər bir mənalı şəkildə. Amma şərq dünyasında, yəni şərq cəbhəsində Rusiya ilə Çin arasında bu məsələdə hələ ki konkret mövqeyə, konsensusa gəlməyin bir şahidi olmamışıq. Amma artıq hadisələr o məcrada inkişaf edir ki, Rusiyanın özü də Çinin liderliyini qəbul etmək astanasındadır. Mən düşünürəm ki, baxın, diqqətinizə çatdıraq. Səudiyyə Ərəbistanına Çinin rəhbəri Xi Jinping səfər etdi və orada ciddi görüşlər keçirdi. Bu görüşlər heç də təsadüfi deyil. Bundan öncə ora Joe Biden səfər etmişdi və Səudiyyə Ərəbistanından verdiyi təklifə rədd cavabı almışdı. Neftin istehsalının genişləndirilməsi və qiymətlərin aşağı düşməsi istiqamətində Amerika Birləşmiş Ştatlarının xahişini Səudiyyə Ərəbistanı rədd etdi. Bundan sonra Çinin liderinin ora səfər etməsi və ondan sonra da artıq anons edilir ki, Çin rəhbəri İrana səfər edəcək və eyni zamanda sizin qeyd etdiyiniz kimi Rusiya prezidentinin Xi Jinpinglə görüşün keçirilməsi heç də təsadüfi hadisələrin xronologiyası deyil. Mən düşünürəm ki, bütün bu proseslər məhz şərq cəbhəsinin formalaşmasına istiqamətlənmiş addımlardır və Rusiya ilə Çin arasında artıq gizli şəkildən, açıq şəkildə keçirilmiş bir müttəfiqliyin şahidi oluruq. Mən düşünürəm ki, artıq bu dövlətlər özlərinin iradələrindən aslı olmayaraq bir cəbhədə mövqe tutmağa məcburdurlar. Çünki Çin özü də açıq şəkildə anlayır ki, Tayvan məsələsində mütləq şəkildə qərb dünyası ilə qarşı-qarşıya duracaq, qarşılaşma, konfrontasiya yaşayacaq və ona görə də düşünürəm ki, bugün Rusiya ilə Çinin müttəfiqliyi Ukrayna cəbhəsində də Rusiyaya hava və su kimi lazımdır. Hansı ki, hazırki dönəmdə mən deyərdim ki, iplər Rusiyanın əlindədir. Çünki Rusiyanın uzun müddət ərzində gözlədiyi qış, soyuq qış aylarıdır. Artıq soyuq qış ayları daxil olub və Ukrayna cəbhəsində Rusiya bugün sülh və danışıqlar masasını mümkün qədər uzatmağa çalışır. Sülh və danışıqlar masası necə ki, yay aylarında və hətta payız aylarında belə Rusiyaya lazım idi, İndi Rusiya onu mümkün qədər isti aylara qədər təxirə salmağa çalışır və bu müddət ərzində mümkün qədər irəliləməyə çalışır. Çünki sülh və danışıqlar masasına oturanda artıq hər bir tərəf, hər iki tərəf tutduğu mövqədə qalmalı olacaq və o mövqədən başlayaraq danışıqlar prosesinə start verəcək. Ona görə mən düşünürəm ki, hazırki məcrada qərb dünyasına və Ukraynaya dəstək göstərən dövlətlərə danışıqlar masasına oturmaq sərfəlidir, amma Rusiyaya hazırki məqamda, ən azı soyuq qış aylarında sərfəli deyil və mümkün qədər bu proseslərdə Rusiya irəliləyiş əldə etməkdir. Təbii ki, hadisələrin gedişatı bu prosesin nəticələrini bizə göstərəcək. Amma həmişə Rusiyada deyib, danışıqlara başlamağa hazırdır, amma bir dəfə xatırlayırsınızsa, Ukraynanın Krımla bağlı tələbi oldu, şərt oldu, sonra digər ərazilərlə bağlı şərt oldu. Rusiyada qayıtdı ki, danışıqlara başlamaq istəyirsinizsə, Ukraynanın ilkin şərtləri olmamalıdır. İlkin şərtlər olacaqsa bu mümkün deyil. Amma Ukraynanın da müəyyən mənada haqqı var ərazilərlə bağlı. Yəni, əslində iki tərəfin də konkret bir qarşı tərəfə təzyiqi var. Bu minvalla hansı danışıqlardan söhbət gedə bilər və hansı sərfəli nəticədən söhbət gedə bilər? Baxın, əslində bütün bu danışıqlarımız heç də ona əsas vermir ki, biz Rusiyanın atdığı addımlara hansısa şəkildə haqq qazandıraq. Bu bir mənalıdır. Rusiyanın atdığı addımlar beynəlxalq hüquqa ziddir. Ukraynanın ərazi bütövlüyünün ciddi şəkildə, kobud şəkildə pozulmasıdır və açıq şəkildə desək, işğal prosesidir. Amma söhbət danışıqlar masasından gedirsə, sülh və danışıqlar prosesindən gedirsə və mümkün qədər canlı itkilərin minimuma endirilməsindən gedirsə, bu halda bir an öncə danışıqlar masasına oturulması hər iki tərəf üçün vacibdir. Ümumilikdə dünya üçün vacibdir. Amma siz də tamamilə doğru qeyd etdiniz. Hər dəfə danışıqlar prosesindən söhbət gedəndə Rusiyanın şərti o olur ki, Ukraynanın ilkin şərtləri olmamalıdır. Ukraynanın da ilkin şərti bundan ibarət olur ki, Rusiya öz qoşunlarını Ukrayna ərazisindən çıxardıqdan sonra sülh masasına oturmaq reallaşa bilər. Əslində bu da müəyyən mənada Rusiyanın prizmasından yanaşanda absurddur. Əgər Rusiya danışıqlara gedirsə, onun ərazilərdən çıxacaqsa, ona danışıqlar nə
vəd edəcək və eyni zamanda artıq bu Rusiyanın məğlubiyyəti deməkdir. Rusiya əgər öz ərazilər, daha doğrusu silahlı qüvvələrini Ukrayna ərazisindən çıxaracaqsa, bu artıq Rusiyanın ilkin mərhələdə məğlubiyyətindən xəbər verir. Və mən ona görə düşünürəm ki, əslində burada hər iki tərəf heç bir qeyd şərt qoymadan sülh və danışıqlar masasına oturmalıdır. Əgər söhbət təbii ki, səmimi danışıqlardan gedirsə... Yox, burada nəyi danışacaqlar? Məsələ odur. Yadınıza gəl, müharibə niyə görə başlamışdı? NATO məsələsi idi, bəli, digər proseslər idi. Yəni, burada nəyi danışacaqlar? Sonra Ukraynada çıxdı, dedi ki, NATO-ya üzvlük məsələsi təxirə salınır. Yoxdur belə bir məsələ, amma müharibə dayanmadı, proses uzandı. Baxın, heç NATO-nun özündən də biz bu istiqamətdə təkidin, mövqeyin davam etdirildiyini görmədik. Baxın, mən sizə deyim, mən az öncə toxundum ki, Türkiyədə 3 mərhələli danışıqlar keçirildi və ən son danışıqlardan sonra əldə edilmiş razılaşmalardan biri də Ukraynanın NATO-ya daxil olmaqdan açıq şəkildə könüllü olaraq imtina etməsi ilə bağlı mövqeydir. Amma bundan sonra danışıqlar masasına gedilmədi axı. Əgər mən bilmək istəyirəm, bunlar indi oturub nəyi danışacaqlar? Nədə razılığa gələ bilərlər? Onsuz da, Rəhman müəllim, onsuz da NATO-nun nizamnaməsinə görə hazırki məqamda, yəni NATO-ya qəbul edilmə məqamında münaqişədə olan və hətta nəinki münaqişədə, münaqişədən də qabağa gedərək müharibə vəziyyətində olan bir dövlətin NATO-ya qəbul edilməsi mümkünsüzdür. Bəli. Bu açıqdır, bu müddəa açıq şəkildə deməli təsbit olunur NATO nizamnaməsində. Amma hazırda nədən söhbət gedə bilər? Təbii ki, mərhələli şəkildə danışıqlar formasında Rusiyanın silahlı qüvvələrinin Ukrayna ərazisindən çıxarılmasından, təbii ki, burada Kırım məsələsi hər iki tərəf üçün prinsipial məsələdir. Amma Rusiya üçün daha çox prinsipial məsələ Kırım məsələsidir və Kırımdan geri çəkilmə məsələsi mən düşünürəm ki, Rusiya üçün qəbul edilməz bir şərtdir. Baxmayaraq ki, Ukrayna da bunu qəbul etmir. Amma hər bir halda istənilən münaqişənin, istənilən müharibənin sonu, nəticəsi danışıqlar masasına gedir. Ona görə mən hər bir halda düşünürəm ki, danışıqlar masasına oturduqdan sonra hansı danışıqlardan söhbət gedəcəyi artıq bəlli olacaq. Xəyal bəy, siz Qərbin Ukraynaya göstərdiyi diplomatik dəstəkdən danışdınız, amma hərbi dəstək də göstərilir. Bu da əlbəttə ki, silahların tədarükünün özünü göstərir. Biz son olaraq baxsaq, Zelenskinin Vaşinqton səfərində patriotlarla bağlı olan məsələ gündəmə gətirildi. Əslində isə NATO tərəfindən MiG-29 və F-16-ların verilməsi ilə bağlı da ehtimalları müzakirə edildiyi bildirilirdi, amma bu barədə heç bir xəbər hələ ki yoxdur. Patriotlar verilir, açıqlandı, veriləcək. Bəs maraqlıdır, patriotlar nə vaxt gəlib Ukraynaya çatacaq və çatdığı anda sizcə effektiv olacaq mı müharibədə? Əslində, baxın, Ukraynaya dəstəyin nümayiş etdirilməsi ilə bağlı məqama gəldiniz. Bəli, biz bilirik ki, 24 fevral tarixindən Ukrayna müharibəsi başladığı andan Qərb dünyasının, bəli, Rus Ukraynaya münasibətdə humanitar, maddi, silah, diplomatik informasiya dəstəyinin canlı şahidi olmuşuq. Və əslində, Ukraynanın ilk gündən deməli, qərbə yalvarışları onunla bağlıdır ki, hava hücumundan müdafiə sistemləri verilsin. Bugünə qədər verilməməsi və bugün hələ də onun reallaşmaması bir daha ondan xəbər verir ki, qərb dünyasında Ukrayna müharibəsinin uzanması sərfəli bir variant idi. Amma hazırki məqamda o hava hücumundan müdafiə sistemlərinin verilməsi də mən düşünmürəm ki, Ukraynaya ciddi bir şey verəcək. Çünki hələ də söhbətlər gedir və qırıcıların və digər silahların verilməsi artıq səngimə mərhələsindədir və həmin o danışıqlardan sizin də qeyd etdiyiniz kimi artıq real söhbətlər getmir. Mən hər bir halda düşünürəm ki, bu hava hücumundan müdafiə sistemləri verilsə belə, bugün hazırki məqamda Ukrayna müharibəsində ciddi bir dönüşə nail olunması bizə bir əsas vermir və eyni zamanda diqqətinizə çatdırım ki, Ukraynaya maddi dəstəkdən söhbət gedir. Bugün Qərb dünyasının, Amerika Birləşmiş Ştatlarının, Rusiyanın 300 milyard dollarlıq rezervinə bir anda deməli, dondurulub və digər mənada yanaşsaq Rusiyanın 100 milyardlarla puluna, iş adamlarının 100 milyardlarla pullarına həbs qoyulub. Bütün bu pulları hesablayanda Qərb dünyasının Ukraynaya verdiyi dəstək münasibətdə həmin o dəstək qeyd olunan o pulların yanında, o vəsaitlərin yanında çox xırda bir məbləğdir. Ona görə mən düşünürəm ki, hər bir halda burada böyük maraqlar və mənafilər daha böyük rol oynayır. Yəni deyirsiniz ki, patriotlar yaz aylarına ehtimal edilir olan gəlməsi. Gəlsə belə müharibədə çox böyük əvvəldən gözəlildi ki, bir dönüş nöqtəsi yaratmayacaq. Xeyr. Çox sağ olun, minnətdarıq sizə. Təşəkkürlər. Belə studiyamızın qonağı siyasi şərhçi Xəyal Bəşirov idi. Artıq fevral ayında bir il olacaq ki, Rusiya-Ukrayna müharibəsi başlayıb və Amerika Birləşmiş Ştatlarının dövlət katibinin bir çağırışı oldu Rusiyaya, xəbərdarlığı oldu ki, bəs sülh məsası ətrafında oturub müharibəni danışıqlar yolu ilə bitirmək lazımdır. Elə söz gedən məsələni Xəyal müəllimlə müzakirə elədik. İndi isə mən istərdim
Milli Məclisin plenar iclasında olan açıqlamalardan birini yenə diqqətə çatdıraq Rəhman. Çünki çox maraqlı açıqlamalar var. Onlardan biri də Naqib müəllim tərəfindən səsləndirilib. Orta məktəblərdə ön sıralarda oturmaq üstündə şagirdlər və valideynlər arasında rəqabət var. Bunu deputat Naqib Həmzəyev Milli Məclisin iclasında deyib. O həmçinin qeyd edib ki, uşaqlar uzağa görmə problemi ilə üz-üzədir. Təhsil Nazirliyi savad verməklə, bilik verməklə yanaşı unutmasın ki, həm də biz sağlam və xoşbəxt gənclik yetişdirməliyik. Buna görə də təcili olaraq orta məktəblərdə uşaqların görmə qabiliyyətləri ilə bağlı mütləq müayinələr aparılmalıdır və bu işə digər nazirliklər də cəlb edilməlidir. Mən şəxsən özüm zəng etdim. Təəssüf olsun ki, Təhsil Nazirliyi bildirir ki, Səhiyyə Nazirliyi bununla bağlı bizə müraciət etməlidir. Səhiyyə Nazirliyi isə deyir ki, mütləq Təhsil Nazirliyinin belə bir istəyi olmalıdır. Yəni, mən düşünürəm ki, yeni ildə ilk olaraq bu məsələlərə diqqət ayrılmalıdır. Əks təqdirdə biz növbəti 10 illikdə uzağı görmə məsafəsinə görə gözdən 50 il vətəndaşlarımızın sayının kəskin artacağının şahidi olacaq. Digər bir açıqlama da var. Nə Fransa, nə də Ermənistanın Azərbaycanla bağlı Beynəlxalq Cinayət Məhkəməsinə müraciət eləmək hüququ yoxdur. Bu sözləri parlamentin iclasında deputat Nizami Səfərov deyib. Bunu yalnız beynəlxalq cinayətlərdən uzun müddət əziyyət çəkmiş Azərbaycan eləyə bilər deyə Milli Məclisin üzvü bildirib. Əhalisi etnik təmizləmələrə məruz qalan, minlərlə günahsız insanlara soyqırımı, insanlıq əleyhinə cinayətlərin qurbanı olan, özündə müharibə cinayətlərinin bütün əlamətlərini etibar edən, qadağan olunmuş klaster, kaset və fosfor substratları ilə mülki əhalisi və mülki infrastruktur obyektləri məhv edilən, mədəni irsinə və ekoloji sisteminə bərpa olunmayan ziyan vurulmuş Azərbaycanın məsuliyyəti ortaya atılır. Hüquqi cəhətdən yalnız xəstə təxəyyülün məhsulu olan bu absurd təklif müəlliflərinə bir daha xatırlamaq istəyirəm ki, Beynəlxalq Cinayət Məhkəməsinin nizamnaməsinə uyğun olaraq onun yurisdiksiyası iştirakçı dövlətlərin ərazisində baş verən cinayətlərə şamil olunur. Beynəlxalq hüquqa uyğun nə Fransa, nə Ermənistan nizamnaməsinə zidd olaraq Beynəlxalq Cinayət Məhkəməsinə müraciət etmə hüququ yoxdur. Bunu yalnız beynəlxalq cinayətdən uzun müddət əziyyət çəkən və mülki əhalisi ən ağır cinayətlərin qurbanı olan Azərbaycan edə bilər. Bəli, yeni ilə bir gün qalıb. Hər kəs bu əsrarəngiz günü öz zövqünə uyğun olaraq qeyd etməyi arzulur. Əlbəttə ki, bəziləri daha əyləncəli, bəziləri isə daha sakit və nağılvari. Qarşıdan gələn ili fərqli bir ölkədə qeyd etmək istəyirsinizsə, bu özəl günü. Ən gözəl qarşılayan şəhərlərlə tanış olmaqda fayda var. Yeni ilin ən təntənəli keçdiyi ölkələr hansılardır? Bunu biz sizə təqdim edəcəyik. Yeni ilin ən coşqulu keçdiyi yerlər sırasında təbii ki, Rio-de-Janeiro gəlir. Dünyanın ən böyük plyajında bütün Braziliyalılar səhər saatlarına qədər əyləncənin ən pik həddini yaşayırlar. Həmin gün bütün insanlar ağ geyinir və bu simvolun onlara yeni ildə uğur gətirəcəyinə inanırlar. Avstraliya rəngarəng fişənglərin əhatəsi ilə yeni ili ilk qarşılayanlar sırasındadır. Sidney körpüsündən insanların fişəng tamaşasını seyr etməsi saat 9-dan başlayır. Saat 12-də isə şəhər səmaları rəngarəng işıqlarla fərqli ahəng yaradır. Təbii ki, bir çoxlarının xəyallarını bəzəyən, nağılların real olduğuna bizi inandıran Laplandiyanı da qeyd etməsək olmaz. Yeni il ruhunun ən sehirli şəkildə hiss edilən məkanlarından olan Laplandiyada siz Husky və marallarla birlikdə xizəkdə gəzərək özünüzü filmdə bir səhnədə kimi hiss edə bilərsiniz. Əgər yeni ilə ilk qədəm qoymaq istəyənlərdənsinizsə, onda yeni ilin ən gözəl keçdiyi məkanlardan olan Yeni Zelandiyanı nəzərdən keçirmək lazımdır. Yeni ilə dünyada ilk qədəm qoyan Yeni Zelandiya Bakı vaxtı ilə günorta saat 3-də 2023-cü ili qarşılayacaq. Bu
Bu ülkeler sırasında Sakit Okyanda olan ada ülkeleri Samoa ve Kiribati de var. Yeni ile en son girenler ise Amerika, Kanada ve Hawaii adalarıdır. Onlar təqribən Bakıdan bir gün sonra yeni ili karşılayacaklar. En mühteşem Laplandiyadır. Mənim çok büyük arzumdur yeni il orada karşılamak. Ama tabii ki her kesin orada yeni il karşılamak imkanı yoxdur. Çok bahadır oraya gelip gelmek, orada kalmak. Ama onu əvəz eləmək için, mesela Gürcistan'da Bakuryani deyilən yer var. Qismən bənzərliyi mövcuddur. O yağan qar, o xizəylər, o kaskilər, sonra marallar falan. O ab havanı Bakuryani'de de mənə gəlir ki, tapmaq mümkündür. Mənim üçün ən maraqlısı isə isti bir ölkədə və qarın olmadığı bir ölkədə yeni ili yaşamaqdır. Çünki həmişə maraqlı olub. Qar həmişə yeni ilə asosiasiya olunan bir anlayış olduğu üçün isti bir ölkədə, isti məsələn 20 dərəcədə, 25 dərəcədə yeni ili qarşılamaq necə bir hissdir? Bu həmişə maraqlı olub. Narahat olma. Artıq məsələn isti ərəb ölkələrində bunun da yolunu tapıblar. Məsələn süni qar yağdıraraq insanları bu ay əyləcəni məhrum eləmirlər. Neyse, keçid alaq başqa bir məsələyə. Yeni il həmişə arzular, istəklər, ümidlər, hədəflərlə qəbul olunur bizdə. Məsələn, 2022-ci ildə gələndə hamının bir hədəfi var idi, hamının bir arzusu, istəyi var idi. Sənin var bəs? Növbəti illə bağlı. Təbii ki var, amma danışmayacağıq bu barədə. Çünki başqaları danışıb və bunu biz sizə təqdim eləmək istəyirik. Hədəflər barədə ümumiyyətlə 2022-ci ildə biz bu hədəflərə nə dərəcədə nail ola bildik? Şəxsi maşınım olmasını istedim, hələ ki bu arzuma çatmamışam. İnşallah 2023-də gözləyirəm. Müəyyən hədəflərim var idi ki, onlara çata bilmədim. İşimlə bağlı olan hədəflərdir ki, o pilləyə ucala bilmədim. Amma inşallah 2023-cü ildə mütləq bu hədəflərə çatmalıyam. Yeni dil öyrənmək istəyərdim. Təbii ki, öyrənməyə başlamışam, sadəcə hələ qutara bilməmişəm. İnşallah gələn il artıq öyrənib bitirməyi fikirləşirəm. Yaxşı şeylər var da, fikrimizdə məcbur çatamadıq 2022-də, 2023-də çatarıq. İdmanla məşğulam. Universitetlə bağlı hazırlaşdım, amma alınmadı yani yarışa çıxmağa. Dil öyrənmək. Çox çalışdım öyrənmək üçün, ancaq alınmadı. Kolleci qəbul olmaq istəyirdim, hər hansı bir peşəyə. Olmadı. Yani. Uğursuz oldu. Maşın almaq arzum var idi. Sadəcə olaraq daha çox təhsil həyatıma adaptasiya olduğum üçün bu arzumu gerçəkləşdirə bilmədim. Biz də ümid edirik ki, iş vaxtı komandası olaraq bizi izləyən izləyicilərimizin hər biri 2023-cü il üçün tutduğu hədəflərə və məqsədlərə bu il nail ola bilərlər. Biz isə ilin, ayın sonuncu efri ilə sizinlə sağollaşırıq. Bu il ərzində biz sizə iş vaxtı komandası olaraq görünən simada biz və kadr arxasında görünməyən komanda olaraq sizə gündəmin əsas mövzularını təqdim etməyə çalışdıq. Ətraflı il ərzində əsas diqqət çəkən məqamları sizinlə bölüşməyə çalışdıq. Ümid edirik ki, müəyyən qədər biz də məqsədimizə nail ola bilmişik. Mən təklif edirəm burada bitirəsən söhbətini, çünki yavaş-yavaş kövrəlirsən. Amma burada mən təbii ki, sizinlə sağlaşacağam. Özünüzə müğayət olun, bayramınız mübarək olsun. Qismət olsa 2023-cü ildə elə eyni studiyada, eyni kanalda ARB 24-də xəbər mərkəzində görüşərik. Bayramınız mübarək.